Birleşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində keçirilən Expo 2020 sərgisində Azərbaycan pavilyonunda təqdimatlar uğurla davam edir. Pandemiya dövrünə baxmayaraq, sərgiyə maraq çox böyükdür. Dünyanın müxtəlif ölkələrindən sərgini ziyarət edirlər. Azərbaycan pavilyonuna xüsusi maraq var və buranı ziyarət edənlərin sayı 1 milyona çatıb. Bu rəqəmin martın sonuna qədər ciddi artacağı gözlənilir. Hazırda Expo 2020 sərgisində turizm həftəsi qeyd olunur. Biz Azərbaycanın sağlamlıq turizmi imkanlarını, qastroturizm imkanlarını, mədəniyyətimizi, gəzməli, görməli yerlərimizi və s. sərgiləri, əlbəttə ki, o cümlədən yeni destinasiya olan işğaldan azad edilmiş ərazilərimizin də turizm imkanlarını biz burada nümayiş etdiririk. Maraq böyükdür, müxtəlif proqramlar təqdim edirik burada, yəni ki, master klaslardır, nümayişlərdir, Azərbaycan musiqisi axşamlarıdır və s. ki, qonaqlarımız hər halda gördüklərindən çox razıdırlar. Ümumən, yaxın şərq bazarı Azərbaycan turizmi üçün prioritet bazardır. O cümlədən Expo 2020-də nəzərə alaraq ki, faktiki olaraq bütün dünyanın turizm menecerləri və s. bu 6 ay ərzində burada olurlar. Bu böyük bir meydandır ki, burada hər bir ölkə öz turizm imkanlarının rəqabət qabiliyyəti olduğunu nümayiş etdirir. Ölkəmiz sərgidə Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə gələcəyin toxumları mövzusu ilə çıxış edir. Ağac və onun budaqları formasında qurulan 3 mərtəbəli pavilyonun konsepsiyası təsdiq edir ki, yalnız insan kapitalının inkişafı ilə dayanıqlı gələcəyə nail olmaq mümkündür. Pavilyonda müxtəlif mədəni proqramlarla yanaşı Azərbaycanın tarixi, coğrafiyası, mədəniyyəti, müasir incisənəti və digər mövzularda video çarxlar təqdim edilir. Eləcə də ölkəmizdəki iqtisadi və sosial sahələrdə davamlı inkişaf və innovasiyalar, 44 günlük vətən müharibəsində işğaldan azad olunan torpaqlarda aparılan quruculuq işləri haqqında məlumatlar verilir. Sərgidə ölkəmizin aparıcı muzeylərinin fondlarından eksponatlar nümayiş olunur. Qeyd edək ki, sərgi 2021-ci il oktyabrında start götürüb və bu ilin martın 31-də işini yekunlaşdıracaq.